Sayın annem bir daha de. Hı. Bir mene de bak arada. Ben psikayım. Ne beni girsin. Girsin hiç sakin danışırım seninle. Ben psikayım. Deliyim. Ha? Benim neyim? Neyim eskiydi ki ben psikologa müracaat edim? Ha? Belki ben coşuram özümden tez-tez. Belki ben emosyalarıma hakim olabilmirim. Belki ben deyirəm Vidadi, ses tonumu sənə qaldırıram. Bir nə belə belə eləyirsən, nə, nə? Ay Nazım, ay Nazım. Nə Nazım, nə Nazım? Ay Nazım, ay Nazım, ay Nazım, bir sakit ol. Ha. Sən təmkinli, səbirli adamsan, sən nə deyil, Nazım? Sən bu boyda evi, ailəni idarə edirsən. Ha, psixoloq mənim vəziyyət getməyim üçün gəlirik. Sadəcə olaraq deyirlər ki, ha, mənim vəziyyət getməyim üçün gərək həyat yoldaşlığımda psixoloji durumu yoxlansın. Vəziyyət. Bir sənə var, Fidat. Saxla. Sənin o vəzifə məsələ nəinki həyat yoldaşlığın, bütün həyətdəkilərin, qohum qonşunun, ailə üzvlərinin psixologiyasını pozdu. Psixologiyasını pozdu. Lazım deyil mənə o vəzifə. Şimdi mən neyiniyim? Hə? Neyiniyim indi mən? Anacığım, ha? Birinci dəfə nə? Döyük evinə qonaq gəlir. Belə qabiliyyətlə qarşılayırsan, hörmətlə, izzətlə qulluq edirsən, ha, sonra da belə qanacaqla, qabiliyyətlə yola salırsan, gedir. Belə. Hə, amma heç kəsə imkan vermirsən ki, o psixoloqla görüşsün. Niyə? Əsas da Çingiz. Abla, psixoloq elə... Dedim də mən sözümü deyim.